İtaqdasınız, bu biz azadlıqla məruzə olan təqdimat çət firmalarla danışmışdı. Bu dərsdə bu mövzunu davam etdiririk. 18-ci əsrin ikinci yarısında Azərbaycanın xanlıqlar dövrü idi. Bu dövrdə torpaq mülkiyyət formaları var idi. Xan torpaqları, divan torpaqları, yəni dövlət torpaqlarının xan və onların ailələrinə məxsus olan torpaqlarla birləşməsi nəticəsində yaranmışdı. Tiul torpaqları Xidmət müqavilində verilən torpaqlar idi. Mürs torpaqları fiyadaların ictimai mülkiyyətində idi. Vəqf torpaqları dini dərəllərə məxsus idi. Kənd torpaqları isə icmalara məxsus olan torpaqlar idi. 19-cu əsrin əvvəllərindən şimali Azərbaycan Rusiya tərəfindən ilhaq edilmişdi. Bu dövrdə dövlət torpaqları, yəni xəzinə torpaqları mövcud idi. Tiul torpaqları çarizmə xidmətlə xidmət edən şəxslərə verilirdi. Mülk torpaq və vəct torpaqları dini dairələrə məxsus idi. Mülki xalisə torpaqları isə yerli bəylərə verilən torpaqlar idi. 19-cu əsrdə Cənubi Azərbaycanda xalisə deyilən dövlət torpaqları var idi. Bu torpaqlar yaritmaz şəkildə idarə olunurdu. Ona görə də 1886-cı ildən bu torpaqlar Ərənin satılmazlığı haqqında qərar qəbul edildi. Həmçinin burada tiul torpaqları da var idi. Tiul torpaqları dövlətə hərbi və mülki xidmət müqabilində verilirdi. Mülk torpaqları fiyadalların irsi mülkiyyətində idi. Vaqt torpaqları dini idarələrə məxsus idi. Xırda malik torpaqları kəndlilərə və kiçik mülkədarlara məxsus olan torpaqlar idi. İladı torpaqları şah tərəfindən tayfalara verilirdi. Əsasən də bu torpaqlar otlaq sahələrindən ibarət idi. Tədricən bu torpaqlar tayfa başçılarının əlinə keçməyə başladı. Bu mövzuda söhbətimiz bu qədər. Sağ olun.